Ustad Şehriyar ile Sahend'in tanış olması ve onların birbirine mektup şiir yazması Azerbaycan edebiyatında en güzel ve milli bir hadiseymiş. Odur ki deyirler, bulut qara türlü ya şiirlərində təxəllüsü Səhənd olan şairimiz Ustad Şəhriyarın türkçə şiir yazmaması üçün çox üzülüb və çalışır Ustad Şəhriyar ilə görüşsün və onu türkçə şiir yazmağa dəvət eyləsin. Ancaq Şəhriyar bu adı çox dillərə düşməyən şairə izin vermir onunla görüşə və beləliklə Səhənd bir gözəl şeir ilə Şəhriyarla danışmağa başlayır. Səhənd Şəhriyarı türk kimliyinə qaytarmaq üçün belə yazır. O gün mən Səhəndəm, sən Şəhriyarsan, gəl başın ucaldaq qoca Təbrizi, bir kərə yadların daşını ataq, çəkək qayqısını öz elimizi. Özcə çırağına yağ olmaq bəsdir, doğma ellərimiz qaranlıqdadır. Yanıb yandırmayaq yadın ocağın, evimiz soyuqdur, qışdır, şaxtadır. Şəhriyarın farsda şiir yazması ki Səhəndə çox ağır gəlir, Şəhriyarın özün Təbrizə böyük dərd bilir və belə yazır. O gözəl şəhərdə, əziz diyarda, şairi coşduran səhnələr çox var, nisçilləri çoxdur, dərdli Təbrizi. Biri sən özünsən, əziz Şəhriyar. Ustad Şəhriyar Səhəndin şiirin eşidəndən sonra Səhəndiyə məcmuəsin qələmə çəkir və Səhəndin cavabında çi yazmışdı sən özün Təbrizin bir dərdisən belə yazır. Dedin Azər elinin bir yaralı nisçiliyəm mən. Nisçil olsam da gülüm, bir əbədi sevciliyəm mən. Yad məni atsa da, öz gülşənimin bülbülüyəm mən. Elimin farsa da, dərdini söylər diliyəm mən. Amma məndən sonra sən arxayın ol, şanlı Səhəndim, dəli ceyranlı Səhəndim. Mən daha ərşə əla çölcəsi tək başda tacım var. Əldə Musa kimi Firuna qənim bir ağacım var. Başda sınmaz süpərim, əldə kütəlməz qılıcım var.